Buraxılış mərasimində əvvəlcə şəhidlərimizin əziz xatirəsi yad edilib və Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Polkovnik Mübariz Rızayev kurslara cəlb edilmiş zabitlərin ixtisaslarına uyğun nəzəri biliklərinin və praktiki vərdişlərinin daha da təkmilləşdirildiyini, məşğələlərdə əsas diqqətin 44 günlük vətən müharibəsində qazanılan təcrübənin öyrənilməsinə yönəldildiyini qeyd edib. Məzunlar adından Eşqin Misirxanov vətən müharibəsində rəşadətlə döyüşdükləri kimi, bundan sonra da dövlət qayğısından və xalq ordu birliyindən güc alaraq vətənimizin müdafiəsində cəsarətlə dayanacaqlarına, kurslarda kazandıkları yeni taktiki bilişleri xidmət yerlerinde uğurla tətbiq edəcəklərinə söz verib. Hörmətli məzunlar, sizin bugün məzun olduğunuz tarix ölkəmizdə, vətənimizdə ən əlamətdar hadisələrdən birinə təsadüf edir. Milli Qurtuluş Günü'nə. Şəxsi heyəti 15 iyun Milli Qurtuluş Günü münasibəti ilə təbrik edən Əlahiddin Münqoşun ordu komandanı General Polkovnik Kərəm Mustafayev bildirib ki, Azərbaycanın zəngin dövlətçilik tarixində güclü, mütəşəkkil, peşəkar və yüksək döyüş hazırlığına malik ordunun yaradılması, formalaşdırılması və inkişafı ümumilli lider Heydər Əliyevin adı ilə bağlıdır. 1993-cü il iyunun 15-də xalqın təkidli tələbi ilə yenidən siyasi hakimiyyətə qayıdan Ulu Öndər Heydər Əliyev Azərbaycanı üzləşdiyi bəlalardan xilas edib, müstəqilliyimizi qoruyub saxlayıb, sabitlik və sürətli sosial-iqtisadi inkişafın əsasını qoyub. Ümumilli lider Heydər Əliyevin müəyyənləşdirdiyi ordu quruculuğu siyasətinin Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandan Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilməsi nəticəsində 2016-cı ilin aprel və 2018-ci ilin günlük zəfərlərini qazandıq, 2020-ci ildə 44 günlük vətən müharibəsini şanlı qələbə ilə başa vurduq. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Cənab Vasif Talıbovun diqqət və qayğısı sayəsində hər tərəfdən dağ silsilələri ilə əhatə olunan Naxçıvanımızda hərbi infrastrukturun müasirləşdirilməsi və şəxsi heyətin nümunəvi xidməti üçün mühüm işlər görülür. Əlahiddin Münqoşun orduda peşəkar hərbçilərin yetişdirilməsi ordu quruculuğu istiqamətində görülən işlərin məntiqi davamıdır. Ordumuzun uğurlarında, taktiki təlimlərində, qazanılan zəfər və qələbələrində hərbi qulluqçuların kurslar zamanı əldə etdikləri bilik, bacarıq və peşəkarlıq öz sözünü deyir. Təbii ki, bütün bunlar da Naxçıvan Muxtar Respublikasında hərb işinə verilən yüksək qiymətdən xəbər verir. Çıxışların ardından məzunlara sertifikat və hədiyyələr təqdim edilib. Kurs birinci xatirə lövhəsinə buraxılış emblemini vurub və məzunların yeni vəzifələrə təyin olunmaları ilə bağlı əmrlər mərasim iştirakçılarına çatdırılıb. Əmrlər oxunduqdan sonra məzunların tribuna önündən təntənəli keçidi olub. Sonda xatirə şəkli çəkdirilib.